Davam kanalımızın hörmətli izləyiciləri, bugün də sizlərlə Mazda Qalın pirəklərinin yığılması qaydasını çəkib göstərəcəyik inşallah. Gördüyünüz kimi tam gəlinmiş bucaqlara, deməli damın 60%-dən A dirəkləri atılır. A dirəkləri atılarkən atmanın üzərindən iplər atılmalıdır. 3-8 tane zəhmət olmasa. İplər atılmalıdır. Bunu alttan kaldırdık direğinden. Kaldırdık ve bu işten düzeylerden sonra atmanı atırıp ve belki belkilerden sonra direğe götürdük ve hemen atma hemen geldiğimizde alalım. Demek ki bakın hürmetli izleyiciler, burada olan mesafe yakışıdır. Artık ipinden düzeldi bütün atmalarımız. Bir dənə başağı çökmüşdü. Bunda bir balaca yuxarı qoyuruq. Yarım santardasa hündür qoyuruq ki, sonra bu dirəyi altdan götürəndə dirəyi də necə qoyuruq? Altdan bu istiqamətdə yerə sökürük, qaldırırıq. Gördüyünüz kimi fermanda bu hissəsi yığılıb. Altdan da tavanı göstərim sizə. Hamısı iplə yığılıb, urbinlə. Baxın. Hamısı əlqəli şəkildə. Böyle. Demeli. Buradan orada olan mesafeni ölçtük. Bir tane 5'in 20'ye tahtayla işledik. 5'in 20'ye kestik. Şimdi bunu düz merkezden bu istiqamette koyuruq. Üzerine uyguluyoruz. Alta tutmadık. Yok. Uyguluyla merkeze birleştirelim. Daha sonra tutmanı bırakacağım. Altı sesi düz olsun. Birinci bu hissəni bərk edin ki oranın mismarı vuruldu, bu çəkilir. Buranı vursanız, sonra oranı vursanız onu kif eləyə bilməyəcəksiniz. Arasında qalan məsafə boşluq qalacaq, amma ora vurulduqca çəkilir, sınır oranı. Sonra bu atıq düşən hissəni rahat bir şəkildə vurursan. Gəldi, son. Bu mismarları vurarken birini soldan birini sağdan vurun ki ortadan iki tane boltu deşip bağlamalı mesafemiz olsun. Mismarı da əyərkən damar istiqamətində deyil, damarın əksinə əyir. Sıxılma olanda mismar damarın sizə girib çıxmaz. Bəzində bir 5 dənə damar, 6 dənə damar tutur və sıxılır. Gördüyünüz kimi yenə də eyni qırışanın beltinin ucu nöqtəsində üçüncü atmasının ortasına qan səkildə atmasının ortasına atıldı fermanın düzgəyində urbini qoyursan üstünə bu hissiyə qoyduqdan sonra bunu ısmarlayırsan hal-hazırda biz ölçümüzü götürmüşük, urbinimizi qoymuşuz olduğuna göre atıldı fermanın sağdan soldan vurun ki
Yol kuranda olsa var aslında sürer. Gördüğünüz şu esas koldan gelen atım ya. 45 derecede üzerinde direk koyduktan sonra birbirine baktık. Birbirine bakandan sonra bu isteriden işaret koyduk ki sıvarı bırakırken rahat bir şekilde sette bakıp sıvarını bırak. Bəziləri var ki, bir kanalda çəkicimizi bəyənmir və yazır. Sırf Polşanın dam ustaları üçün istehsal elədiyi çəkicdir. Yəni bunu bir dəfə işlədən, bir dəfə əsərəndə götürməz. Çox rahat, çox gözəl, həm də ki, arxası biraz nazik olduğuna görə bəzi ustalar öyrənib kəsərlə vurmağa, bununla vurmaq üçün də dəqiqliyi lazım. Ona göre takipçiler kararlıyorlar, bizim çeşitimizi beğendirler. Yani yenilikleri üst tutmak lazım demek bu. Böyle, işimiz devam edeyim. Şimdi bir kuralın atmak satacı, kanal üstüne bir dakika sonra bir. Sizlerin gördüğünüz gibi tamamlandı atmaları. Sonra mansat direkler giydik. Bunları tamamladıktan sonra geçirin inşallah yan tarafa. Bu mansat direklerinin yığılma forması yarpağın içindeki ana damarların xəttini oluşuyor. Adi bir dəfə məsəl üçün əncir yarpağını götürsəz görərsiniz ki, onun içində əsas 5-6 dənə bulu var ki, o yarpağı yuxarıda saxlayır, qatlamağı, qatlamağı qoyur. Eyni sistemi mansatda, dirəklərdə yığırıq. Yığan ustalar var, bəziləri axmaları biraz belə atır, digərini belə atır. Ancaq həm doğrusu, ya təcrübəmdən gördüyümə, bildiyimə görə bu variantdır. Yəni bu variantda da bizim nə qədər nəyəsə ziyan tapmamış. Belə. Bu istiqamətdən də gördüyünüz kimi baxın, ağlar atılıb. Yenə də dediyim kimi o yarpağın altındakı ana damarların quruluşuna oxşar bir dirək yığılır burada. Əsas bu künstdən götürülür. Eyni sistemdir. Bu hissələrdən də boltlanacaq. Belə. Bunun arxası pənzərləri görə aralı düşdü. Ona görə də bu hissəyə 2 dənə qoşa atma atdıq ki, bərk olsun. Bu da bizim Bruce Lee ustamızdır. Bir ayaqla taxtanı saxlayır. Bir əli ilə bir tərəfini saxlayır, mismarı atır havada vur. Hal olsun sənə dayı oğlu.
Deməli bu mərkəzdən gördüyümüz küncə bu hissiyə bir dənə dirək gələcək. O dirəyin də atmaya düşməməsi üçün birinci növbədə bu boşluqları yerdən, poldan ölçürük. Bura məsəl üçün 3 metrdirsə, oranın da hündürlüyünü yerdən 3 metr götürürük ki, heç bir fermamız bizim dirəyə düşməsin. İndi buranı da yığacaq inşallah. Digər tərəf kimi hazırlayacaq. Gördüyünüz kimi V-lər də vurulur. V-ləri də V hərfi şəklində. Yəni baxın, 1, 2, bunların yerdə kəsişməsi V hərfini oxşadır, ona görə V deyilir. Bunları da buraxın, çalışın, altına aşağı salmayın ki, həm onu kəsmək çətin olur, həm də gələcəkdə patolog sırasında problem yaratmasın. Bir ölçü götürüb bir şablondan kəsmək olar. Belə. Öküzdən ölçü çıxar. Həyatda o ipin şeyi var idi, qablonu dəməli. Tamamlandı fermamız, qalıb inşallah bolt qayqa işi. Onu da sabah Allahın köməkliyinə yekunlaşdırırıq. Belə bolt qayqa işini də çəkib sizlərlə paylaşarıq. Sağ olun, salamat qalın, kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Hamı izləyir, hamı baxır, amma heç kim abunə olub bəyənmir. Mənəcə, mənəcə.